Real Televiziyasının Rusiya bürosu ölkənin Sankt-Peterburq şəhərindən efirdədir. Qeyd edim ki, aprel ayının 15-i və 16-sı Sankt-Peterburqda arxamızda gördüyünüz Tavriya sarayında Müstəqil Dövlətlər Birliyinin Parlamentlərarası Assambleyasının yaz sessiyası keçirilir və Azərbaycan Respublikası da bu sessiyada iştirak edir. Belə ki, ölkəmizi Azərbaycan Respublikasının Milli Məclisinin sədri Sahibə Qafarovanın rəhbərlik etdiyi nümayəndə heyəti təmsil edir. Qeyd edim ki, Müstəqil Dövlətlər Birliyinin Parlamentlərarası Assambleyasının yaz sessiyası çərçivəsində Azərbaycan tərəfi bir sıra iki tərəfli görüşlər də həyata keçirəcək və bir sıra görüşlər artıq həyata keçirilib. Belə ki, Azərbaycan tərəfi artıq Qırğızistan Respublikasının parlamentinin sədri ilə görüşdü və iki tərəfli münasibətlər müzakirə olundu. Bundan sonra aprel ayının 15-də, yəni bugün Azərbaycan nümayəndə heyəti Özbəkistanın, Qazaxıstanın və Moldovanın parlament nümayəndələri ilə də görüşü nəzərdə tutulub və aprel ayının 15-də həmçinin Müstəqil Dövlətlər Birliyi Parlamentlərarası Assambleyasının Şurasının iclası da keçiriləcək və bu iclasda Azərbaycan Respublikasının Milli Məclisinin sədri Sahibə Qafarovanın çıxışı nəzərdə tutulub. Və qeyd edim ki, iclas çərçivəsində Müstəqil Dövlətlər Birliyində baş verən epidemioloji durum və pandemiya ilə mübarizə və həmçinin Müstəqil Dövlətlər Birliyində terrorçuluq və zorakılıq məsələləri də gündəmə gətiriləcək və müzakirə olunacaq. Aprel ayının 16-sında isə Azərbaycan Respublikasının Milli Məclisinin sədri Sahibə Qafarova Rusiya Federasiyasının Federasiya Şurasının sədri Valentina Matvienko ilə də görüşəcək və görüş çərçivəsində iki tərəfli münasibətlər də müzakirə olunacaq. Aprel ayının 16-sında isə Müstəqil Dövlətlər Birliyinin Parlamentlərarası Assambleyasının plenar iclası keçiriləcək. Bu sahədə olan məlumatlarımız bu qədər. Realda qalın, ən son məlumatları bizdən alın.